İskender Merli. Amen. Apaşım gelir mi? Yok gördüm hemen. Ha yok. Seni böyük İskender. Mənə 100 min dolar təklif edən oliqarxçı bur. Oradan 15 manat verib özünə köynək alamırsan sən. Nüşü görür məsəni bu vəziyyətdə. Nüşünü bu işə qatma. Nüşünü bu işə qatma. Elə də qatacam. Bu dəqiqə zəng eləyəcəm. Nüşü gəlir bura. Ya onun həsini versin ya da gəlir səni bir avr edir. Nüşünü verdim, getdi. Oradan Şirinkar gəlsin. Oradan. Mən sənə açam. Bizə bildiyi bir şeylər gətirəcək, düşünün. Ne şirin çayı? Vazi, sən kresloda oturanda böyüyürsən, səndən həz almaq olmur. Onu yaxşı tapmışam da ya. Gəbura, mənim bu zibilliklərdə işələnmə, gəbura. Qaçma, maşın buraya, əlindən tut. Böyük İskender, ya Polad Ələmdar. Çıx bura görüm. Yoxsa gözümün içinə baxmırsan, tutanmıram yalan deysən, yoxsa yox. Ha, bazı. Bu kimdir? Sən niyə öz yaşqa uyğun adamlarla oturub durmursan? Başın xarabdır. Bu, Böyük İskender'dir, Nüşünün atası. Paşa hanı? Paşa PlayStation'dədir. Bir dənə də bu oyunu keçim gəlin. Onun da əlinə kim atışan kimi PlayStation'a qaçırıq. Mənim də buraxın, mən də çıxım gedim də. Hara buraxıram, Sən elə bilirdin mən səni tutanmayacağım. Sən ümidlərin özündən böyük deyil. Nə gəzirdin sən o zibillikdə, nə axtarırdın? Bir dəqiqə deyən, ortada çox ciddi bir müəmma var. Bu müəmmanı ancaq mənim verdiyim 3 dənə sual ortaya çıxarda bilər. Sağ ol, Vahid. Oyun çıxardısan, müəmma azal. Sən birazdan şəhə kəmalın, kəkəkə kəmal olubudur. Lələlə, ləbin şərabı, züzüzü zülal olubdur, zad da deyərsən. Sən hirdasın. Bu nə kruqdur olur? Böyük İskender müəllim, çox üzr istəyirəm. Mən 3 dənə sualımı verim, sonra nə kruq olduğunu aydınlaşdırarıq da. Ver. Gözümün içində diqqətlə bax. Birinci sual. Böyüyəndə nə olmaq istəyirsən? İkinci sual. Papanı çox istəyirsən, yoxsa mamanı? Və ən əsası üçüncü sual. Akvali dədə! Yaxşıyam, sən nə dəsən? Fazi. Vahidə kəlləni nətər vurdunsa, ata tərəfi udara düşdü. İki seriyadı vurmurdun. Eşən. Ha? Soxa-soxda bir ilə sən çatmırdın. Mən çatmırdım, özümü çatdırdım. Bayaqdan eşidirəm ki, bu məsələni aydınlaşdırmaq lazımdır. Ümumiyyətlə, belə məsələləri həll eləmək üçün bu qədər kişi bəs eləyir. Bu məsələləri kişilər həll eləməlidir. Amma var-yoxuna nələr bu temanı Nüşü gəlin bacı həll eləməlidir. Onu çağırmaq lazımdır. Nüşüdən danışsan, söhüşsüz. Düz deyirsən, Nüşü. Dur burada. Nüşünü çağırmaq lazımdır. Rafiq, Vahidi oyat, Nüşü gəlib onu elə görməsin. O elə bilir, mən şiddətə qarşıyam. Vahid. Oyan, Vahid.
Ha var yoxla nə elə ayıbdır, oyan. Hey mama, 5 dəqiqədə yatım bura. Aya da qoy elə mamasının adını çəkəcək yatsın. Maşennik, axır ki tapdım səni. Niyə mənə yalan danışıb həyatımı alt üst elədin? Maşennik sənsən elə sənin kimlərdir? Elə mən də səni axtarırdım. Çox möhtəşəm ata-bala münasibətimiz var. A, nə ata-bala? A, bu qızdan uzaq dur. Bakı şəhərində 5 dənə maşennik varsa, elə ikisi də budur. O 5 dənədən 3-ü də sənsən. Mənim sənə yazığım gəlmişdi, küçədə qalmışdın. Nüşü, ayıb olsun sənə, bu nə oyundur? İskəndər, sənə ayıb olsun. Özbə ayıb olsun. Mənə deyənin də, sözümü iki eləyini də körü gün tutmuşdum. Öz saxta çəki də soxuşdurmuşdum mənə. Bəs sən mənə yalan dedin, utanmaz. Bir də deyənin görməyim, əsl maşennik kimdir, mənə o lazımdır. Nə? Maşennik? Sənə maşennik lazımdır, deyərdim mənə tanış uşaqları çağırardım. Xeyri başqasına verməzdim də. İndi özümüz qaldıq. Buyurun, davam edək. Fazil, sən buna bir kəllə vur, sonra özümüz rahat danışarıq. Aa, nə bir kəllə? Amma mənim yarım kəlləli canım var. Fazil, mən sən hər şeyi izah eləyəcəm. Kəllələ onu, Fazil. Kəllələ onu. Qaçdı niçin? Qaçdı! İzah elə görüm mənə. İzah elə görüm nə baş verir var ki? Fazil, bağışla da mənə. Bağışladım sən. Dur, get. Hara gedim, İndi oturmuşam, ayaqlarım ağrıyır. Az mən sənin nəyibi bağışlayayım, hə? Gedib haransa bomucun atan kimi gətirib yalandan mənə soxuşdurmağın bəs deyil. Hələ bir 100 mində çək vermirsən ki, məni güya yoxlasın. Mən də deyirəm axı, bu səhnə mənə tanış gəldi. Bu hansı Türk kinosudur, bu Yeşilcam kinosudur. Bu reallıq deyil. Özü də çək saxtadır. Maşenniksən sən düşün. Sən nə yeyib içirsən? Diyetadayam. Onda arada bir şey yiyib beyninə qan geçsin. Fazil, mən bilmirəm, mən necə səndən üzr istəyim ki, başa düşəsən. Mənim əsl atam ciddi, ağır xəsiyyətli adamdır. Məni sənə heç vaxt verməyəcək. Ona görə də böyük İskəndəri tapdım. Bilməzdim ki, belə olacaq. Amma neyinəyək, əlimizdə bundan böyük İskəndər də yox idi. Mən sənin elə deyilərbə haqq qazandıra bilməm, bir məntiqi haqq qazandıra bilməm, düşün. Xəstə sən düşün. Biz bundan sonra əvvəlki kimi ola bilmərik. İstəsən belə dost qala bilərik. Mən oğlanla qızın dostluğuna əsla inanmıram. Bax, qəbrə əl uzadanda barmağını dişləyib ayağının altına qoymağa inanırsan, çayın üstündəki köpüyü götürüb başıma sütüb varranacağına inanırsan, bir gözlə kibrit düşəndə ürəyində arzu tutmağa inanırsan, oğlanla qızın dostluğuna inanmırsan. Onları da sən öyrətmişsən, də mənə? Özdə ki, şərt deyil ki, dost olaq. Nə bilirsən, bəlkə hansısa başqa bir serialda bacı-qardaş oynadıq. Fazil, spoiler vermə. Özü mən insanlara olan etibarım artıq sıfırdır. Dostluğu heyvanlarda axtaracam. Özümə qəşəng it alacam. İnsanları tanıdıqca itləri sevəcəm. Az. Johan Wolfgangsan sən. Özü sənin itin var idi də, nə oldu? Çixaxoxoxu idi, nə idi? Var idi. Ova gedəndə dedin ki, mənə it lazımdır. İt o gedən qardaş oldu. Ha, yadıma düşdü. O iti ovladılar, Fazil, səni görüm, ömür boyu ov ovlayıb quş quşlayasan. Axırda da adını yalıncıq qoysunlar. Gedirəm mən zoo mağazaya.
Buraya dastanla qarğış edir. Nüşü, nüşü, yaxşı da yaxşı, yaxşı, barışdıq, barışdıq. Şşş, deyəm məni. Yaxşı, yaxşı da yaxşı, yaxşı, barışır bu gecə. Şəh, şəh, şəh. Özə qulaq asın, sənin atoğun adı Qəzənfər idi, yoxsa İskəndər idi. Camaat da zəhləmi tök deyim mənim. İskəndər yoxsa Qəzənfər. Ha, bunlar saraylarda yaşayır. Ha, mən günəşində birini kəpir edir şey evdə. Buna bak, buna şəraitə bak. Euro remont deyil. Fazil, xayiş edirəm, sus. Heyvanlara olan qayğını sən başa düşə bilmərsən. Ay, heyvanlara qayğısı bizim ailə büdcəsindən 3 dəfə çox olan nüşü. O qayğıdan biraz da məyə göstər də, nə olar ki? Ağlamayana, cəh-cəh vurmayana pəpə yoxdur. Yoxdur. Ağlasan da yoxdur. Fazil, təzə barışmışıq, hər şeyə muz qoyma. Salam, üzr istəyirəm, bu quşdan gündə neçə dəfə yemək yiyir? 3 və ya 4 dəfə xanım. 3-4 dəfə? Ha, mən evdə 2-ci dəfə yemək yiyəndə mamam deyir ki, bu dəqiqə yemədik. Ha, mən yeməyi tavada yeyirəm ki, axırda belə dibin sıyırım, atım ağzıma, yalandan da deyim ki, bunun ləzzəti ilə yağında deyim. Yox, qarğış eləməyəcəm. Ayda Fazil, bax gör nə qəşəng pişiydi. Qaqa, neçədir bu pişi? 3000 manata. 07-dir qaqa bu. Neçəncilindir bu? Qabağın zadını qaldırmısınız? Dalına bəlkə 3-4 dən kubik qoymuşsunuz. Fazil, çıx da bu avtoş qaqaş düşüncəsindən. Ətim tökülür. Nüş, sən özün dünya görmüş adamsan. Bu pişiyə 3000 verib, buna plonka vurdumadıqsa, pərdə taxmadıqsa, ksenon işıqlar taxmadıqsa, nə edirik biz bu pişiyi? Bu, 3000-ə pişiyi olar ə? Bax mənə. Mənim taylarım evdə krokodil saxlayır. Sən bir pişiyi mənə çox görürsən, hə? Ə, mənim taylarım da indi bütün ağın gəlir yerə. Mən düşmüşəm sənin dalına, itin pişiyinin əlində qalmışam burada. Nə şirin xəmiyyatdır, bax. Xəmiyyat nədir? Sən dilini nə desək, əsəbləri sakitləşdirmək üçün əl boyda sıçan. Əsəbin xarab olub, gecə tez ya, dərmana. Sıçan nə vaxtdan əsəb sakitləşdirici olub? Sən heç, bu da əsəb sakitləşdirəm. Buna, buna, bunun bir dinə bak. Sən heç hansısa psixoterapevti görmüşsən, adama resept yazsın ki, gündə 3 dəfə acqarına sıçan oynar. Görmüşsən, bizim qonşuda evdə sıçan tapılmışdı. Bütün nəsil kök yığışdı, tuta bilmədi, hamının əsəbin pozdu. Bu nə yaşayışdı bu yaşayır? Fazil, get o sən, o da Tom İcəri qonşuların. İmkan ver, mən ürəyim istədiyimi alım. Üzr istəyirəm, bəs bu tutu quşu neçiyədir? 4500 manata. A, qardaş, bu quşun... Qaşqaldaqdan fərqi nədir? Qaşqaldağın porsu 8 manatdır, bu 4500. Fazil, tutu quşusan sən. Oğlan hər dediyi niyə təkrarlayırsan? Ağlın qaşqaldağa gedməsini. Bu məşhur quşdur. Nüşü, qaşqaldaq da məşhur quşdur, deyib bizim kuruqda 3 dənə qaşqaldaq var. Vahid, Paşa, Rafiq. Qardaş, bu quş danışa bilir. Danışa bilir? Onda gəl mən nənəmin hinduşqasını sənə 8000 manata verim. Siz deyəsən mənə dolamışsa, 8000 manata hinduşqanın nə özəlliyi var ki elə? Yaxşı susa bilir. Susur! Eşitməm sən, danışmaq gümüşsə susmaq qızıldır. Hələ fikirləşir də. Fazil, səni görüm ətrafında hamı sussun, mənim qarğışlarımı eşitməyə məcbur qalasan. İndi sus! Mən gedirəm, içində xırda balıqlar olan akvariumu almağa. Bu, maraza balıqların qəşək kapuçonlusu olur, razıyam. Amma gəb eləyə, biz ya kütüm götürək, ya farək. Kakras Paşada mangal da var, qızardaq var əqibədən. Xəstə sənsən, Fazil. Mən balığı bişirmək üçün almıram, Əsəblərim sakitləşsin deyə alıram. Yenə başladı bu sakitləşmə. A, bu balıq psixologdur, hə? Özə yaddaşı da yoxdur. Dərdimi deyəsin, 2 dəqiqədən sonra yadından çıxacaq. Sakitləşmə, sakitləşmə.
Güzel. Senin depresiye düşmeyen de bahalı değil. Aa, gördün kefin yoktu. Geçsen eve. Wi-Fi ile girsen YouTube'a. YouTube'a yazsan Türk damar mahnıları, lezva. Kulak astan ağlıysan, gözün şorbasını töksen, dincelirsen, ferahlaşırsan. Utanmasan diyersen TikTok da çek. Kötü emir sana bütün gün orada. Selabek pauk geldi. Fısı fısı. Kıtı. Audi BMW Range Rover. Audi BMW iPhone. Özdeki TikTok Vahid'in bazarıdır. Ben onun bazarına girenmere. Bu ne de? Vahid demişken yaxşı yadıma düştü. Peki ben Meymunu alım. Vahid ile Meymunu uygunlaştırmak var da başa düşürüm. Bu normaldir. Ben de hele düşünürüm. Ama Meymun alım ne demekti? Sen Meymunu alıp evde ona hansı təkamül prosesi keçirdəcəksən? Adam Meymuna pul verər. A, it de öyle qabağına sümü yatasan yiyə. Her gün buna banan almaq lazımdır. Mən bananı axırıncı dəfə əmmi oğlunun toyunda bazada öpüşən yerdə görmüşəm. Mən niyə alıram ki? Sən hər gün alıb gətirərsən. Niyə Meymun əməliyyat olunur? Bizdə banandır, apelsindir və bir sıra bahalı üst etiketli meyvələri kimsə əməliyyat olanda alıb xəstəxanadan yanına aparırlar. Ha, oğlanlar var bizdə ki, banan yeməkdən ötürü ikinci mərtəbədən özünü turlayıb, qıçın sındırıb, iki həftə səmaşqada yatırıb. Heç nə almıram, Fazil. Günah məndədir ki, sənlə mağazaya gəlirəm. Səni görüm sevdiyin filmə YouTube-da baxanda internetin kəsilsin. Reklamları propustit eləyə qalasan. Gedirəm mən. Digital qarqışlara keçmişik. Necə? Fazil, sən başa düşürsən ki, bizimki alınandı. Ay heyvanları qoruma dərnəyinin açılışına sincap dərisindən şuba geyinib gedən nüşü. İndi sən bir qotur bir şey alanmamsan deyə biz ayrılmalıyıq. Birincisi sincap yox, dələ. İkincisi də mən atamın məni sənə verməməyindən danışıram. Onunla bu mövzunu danışmanın heç bir mənası yoxdur. Odla pambıq, yemişlə bal, sənlə bizimki də alınmaz. Bu biri görəm, sən atan, mən elə bilir yesirəm, nə bilim, danışığın geyimin bilməyən adamım. Mənim kimi şıqarlı olan sənin ata tərəfində varsa, mən ayrılmağa hazıram. Atam səni görsəydi, deyərdim elə fikirləşim. Kişiyə böhtan da şatırsan. Mən atam insanları geyiminə görə qarşılayıb, ağlına görə yola salan adamdır. Sən atonla məni bu həyatda çox şey ayırır. Amma bizi birləşdirən bircə dəyər var. İkinizin də mənə olan sevgisi? Yox, ikimiz də mudbanadan geyinirik. Deyirəm axı, bugün nə yaxşı geyinmişsin. Nişi, mudban arama belə köynəklər alıram, atıram qırağa ki, dədənlə görüşəndə 2 saatda birini dəyişim, 2 saatda birini dəyişim. Böyləsin ki, ala, bunun nə qədər köynəyi var, ala. Ayıb olsun sənə, Fazil. Sən mənim xoşuma gəlmək istəyirsən, yoxsa atamın? Mən sənə görə hər görüşə mudbanadan təzə paltar geyinirəm. Görəsən ki, necə baxımlıyam. Çox baxımlısam. Sərə yerində hamı sənə baxır. Külək oldu ümumiyyətlə. Bu, alırsan bunu bir düzdən aşağı al, bir uzun al, ayıb. Mən bir abur eləmsən isə. Mənim sevgilimdən danışan deyirlər hansı o qısa geyinən qız. Abi, buna bax. Mudbana mudbana deyirsən. Gəl. Bax. Gör nə qəşəyə burada uzun paltarlar. Buna bax. Ən böyük arzum deyil, bu topuqdan olan yubqanı geyinəsən. Ən böyük arzum deyil, nüşü. Ki o topuğu heç kim görməsin. Bax. Al da bir, bu uzunun birini al da, hə? Sən al, mən də sənə görə geyib dələvə deyim ki, nüşü ya mənimdə yakar işini bir torpağa. Atam o torpağa bastırar, sən diri-diri. Onda bu variant çıxardaq, onsuz da mən bunu hər yer bilərək gözüm eləyirəm. Bəlkə gedim deyim ki, mən nüşü ilə təzirə evlənməliyəm, hamilə. Yox, bildim, bu variant da deyil. Nəsə, nə demək lazımdır görəsən?
Xəstəsən sən. Bu mövzu haqqında atamla ümumiyyətlə danışmaq lazımdır. Başqa bir şey tapmalıyıq. Hə, bəs başqa yol nədir? Mən bu yaşında səni qaçırdım. Mənə elə baxma, Fazil. Bu baxışlardan heç xoşum gəlmir. Axırıncı dəfə mənə elə baxanda səhərə kimi ışığı yanlı qoyub yatmışam. Nişu, incimə, sabah gəlirəm səni qaçırmağa. Qorxuram, Fazil. Bəlkə lazım deyil. Nada, Fediya. Nada. Lazımdır. Belə elə, çox ağır şeylər lazım deyil. Qiymətli, yüngül, qır, qızıl, belə şeylər götürürsən, o sənin o brilliant komplektin var idi, onu götür, lazım olacaq. Sabah qaçırıq, Nüşün. Yaxşı, axşama hazır olacam. Özür, mənim insanlara olan etibarım artıq sıfır. Oyna yaxşı, oyna. Yaxşı ki çəkdi ya bunu. İndi sus, mən gedirəm içində xırda balıqlar olan akvaryum almağa. Niyə güldün? İndi sus, mən gedirəm içində xırda balıqlar olan ırırırır. Mən gedirəm o xırda balıqlar olan içində akvaryum almağa. Səni görüm ətrafında hamı sussun. Mən... Bir də xayş olun. Bir də.